Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Aslan efirində hədəf analitik informasiya buraxılışına baxırsınız. Bizim hədəfimiz bəllidir. Həm Fransada keçirilən yay olimpiya oyunlarında, 33-cü olimpiya oyunlarında qələbələrin davamını gətirmək, həmçinin də Fransadan söhbət gedirsə, burada ədalət məsələsində mövqelərimizi qorumaq. Əfsal olsun ki, Fransanın yanaşması burada biraz fərqlidir. Çox sayılı informasiyalar var. Bunları sizə irəlidə təqdim edəcək. O ki, qaldı pozitiv məsələləri. Gəlin elə buraxılışımızı pozitivdən başlayaq. Söhbət ondan gedir ki, Hidayət Heydərov Fransa, deməli, idmançısının qalib gəlir, olimpiya çempionu olub və 73 kg çəki dərəcəsi yer alan idmançı finalda Fransalı John Benjamin Gabanı üstələyib, olimpiyadanın qızıl medalını qazanıb və simvolik olan məqam bundan ibarətdir ki, son 16 ildə, deməli, 3-cü qızıl medaldan söhbət gedir burada olimpiya oyunlarında və ümid edirik ki, bu medalların davamı da gələcək, xüsusən qızıl medallar. Bütün idmançılarımıza da uğurlar arzu edirik. Məsələnin digər tərəfinə gəlincə isə burada ikili standartlar hələ də qalmaqdadır. Misal üçün bir informasiyanı sizin nəzərinizə çatdırım. Söhbət ondan gedir ki, olimpiyadanın açılışının təşkilatçıları mərasimə görə üzr istəyiblər. Sadəcə burada üzr istəmək məsələsi ona görə deyil ki, azərbaycanlı deməli, komanda keçərkən FR2-nin əməkdaşı bizə qarşı təxribat xarakterli informasiyası səsləndirib. Ona görə də ki, həm Trump, həm Elon Musk, həm çoxsaylı insanlar, dünya miqyasında tanınmış insanlar Fransanı ona görə yolandırdılar ki, Fransa xristianların hisslərinə toxunub. Yəni, burada da ikili standartlar məsələsi var. Ən azından heç olmasa xristianlar məsələsində üzr istəyirlər. Ümid edək ki, digər istiqamətlərdə də bir növ ağılları başlarına gələcək. O ki, qaldı idman məsələsinə, həm idman məsələsi, həm Fransa daxilində nə cərəyənləyir. Müxtəlif ölkələrin rəhbərləri, establishment nümayəndələri, tanınmış insanlar Fransada təşkil olunan 33-cü yay olimpiya oyunlarına necə münasibət bəsləyir, hansı şərtlər bildirilir və ümumi gedişat nədən ibarətdir, hansı idman yarışları var və ümumilikdə proses necə təşkil olunub. Bunların hamısını gözdən keçirəcək, nəzərdən keçirəcək bizə ayrılan vaxt ərzində. Gəlin, studiyamızın qonaqlarını sizə təqdim edeyim. Onlardan maraqlı söhbətimiz olacaq, əminəm. Bizim studiyamızın qonaqları siyasi şərhçi Turab Rızay bizimlə birlikdədir. Məsələn, siyasi istiqamətlər təbii ki, bizim üçün çox maraqlıdır. O ki, qaldı beynəlxalq münasibətlər məsələsinə. Yeri gəlmişkən, beynəlxalq münasibətlər üzrə ekspert Namiq Əsədov bizimlə birlikdədir. Beynəlxalq miqyasda bu kimi addımların atılması, hansı ki, Fransa təxribat xarakterli addımlar atdı. Bəzi ölkələr oldu ki, qatılmadı ümumiyyətlə o proseslərə. Bunu necə anlamaq olar? Təbii ki, eyni analoji məsələni də müzakirəsini aparacaq və məsələnin həm idmanı, həm siyasi, həm ümumi gedişatı, həm də informasiya axını üzrə vəziyyət nəyirdədir. Bunu da Rövşən Binnətli ilə müzakirəsini aparacaq İdman TV-nin direktoru ilə birlikdə. Elə icazənizlə, Rövşən Binnətli, sizdən ilk sualımı soruşum. Əsas məsələ bundan ibarətdir. Qrafik təsvirdə də müşahidə edirik. Bizim idmançımız yay olimpiya oyunlarında ilk qızıl medalı bizə qazandırdı. Sizin baxış bucağınızdan bu qələbə nə ilə yadda qalır və sizin baxış bucağınızdan keçirilən yay olimpiya oyunları, hansı ki, Fransada, Parisdə təşkil olunub. Ümumi mənzərə üzrə nəyə ehtiva edir özündə? Təşəkkür edirəm əvvəla dəvətə görə. Sualınızın cavabına gəlincə, bir şeyi təəssüf hiss ilə qeyd eləməliyik ki, bəlkə də olimpiya oyunlarının, söhbət müasir olimpiya oyunlarının tarixindən gedir. İlk dəfədir ki, idman yarışları, idman meydanlarında baş verən o proseslər siyasi və ictimai motivli hadisələrin kölgəsində qalır. Yəni, o qabarıq şəkildə önə çıxır. Bunun da başlıca təqsirkarı, təbii ki, təşkilatçıların birbaşa üzərinə düşən məsuliyyətli məqamdır. O ki, qaldı bizim Hidayət Heydərovun əldə elədiyi nailiyyətə. Biz hər zaman qeyd eləmişik ki, bizim çox hörmətli cənab prezidentimiz də dəfələrlə çıxışlarında vurğulayıb ki, bizim üçün fəaliyyət sahəsindən asılı olmayaraq hər bir məsələdə beynəlxalq standartlara uyğun fəaliyyət götürməkdir, fəaliyyət göstərməkdir. O cümlədən də idmanda. Azərbaycan sözünüzə qüvvət yeri gəlmişkən, həm Mehriban Əliyeva birinci xanım, həm də Prezident İlham Əliyev bu münasibətlə Hidayət bəy təbrik edib, bütün komandaya uğurlarını arzulayıb və bundan sonra da yarışların gedişatında da medallarımızın daha çox olacağını ümid bəsləyiblər. Bəli, yəni Azərbaycan komanda olaraq biz idman tərəfində, biz yalnız idman prinsiplərini əsas götürərək o olimpiya xartiyasının da tələbləri nələrdir, onlara əməl edərəkdən bu proseslərdə iştirak edirik. Necə deyərlər, biz yolumuzu düz gedirik, necə tələb olunur o qaydada. Və nəticədə göz qabağındadır, sözümüzü yenə meydanda deyirik. Yenə mübarizə meydanında Azərbaycan öz sözünü deyir. İdmançımız dünənki qarşılaşmalarda çox güclü rəqiblərlə üz-üzə gəldi və sonda da meydan sahibi, yəni təşkilatçı ölkənin nümayəndəsi olan Fransa idmançısını məğlubiyyətə uğradaraq olimpiya çempionluğuna qazandı və bundan sonra təbii ki, ilk təbrik cənab prezidentdən gəldi
xanım Mehriban Əliyeva təbrik elədi idmançımızı. Bu, Azərbaycanda bütün sahələrdə olduğu kimi, idman sahəsində də, idman sferasında olan insanlara da diqqətin və lazımı o qayğının bir bariz göstəricisi idi ki, əgər idmançı öz arxasında həmin gücü, həmin qüvvəni hiss eləməsə, o meydanlarda o qədər mübariz ola bilməz. Və bu mənada düşünürəm ki, bizim idmançılarımızın bütün davranışları, onların idman meydançasındakı hərəkətləri, mübarizə meydanındakı hərəkətləri, ondan kənarda olan hərəkətlər bu qədər o mənəvi, ictimai, hətta siyasi motivli təziklərə baxmayaraq yenə də bütün diqqətlər meydandadır və məhz diqqətin bir nöqtəyə cəmləşib o iradənin möhkəm, bariz şəkildə ortaya qoymaqla biz hədəfimizə doğru gedirik. Bir medal qazanmışıq, qızıl medal və siz qeyd elədiniz, bu son, əgər nəzər alsaq ki, Tokyo Olimpiadasında biz qızıl medal qazanmamışıq, son 8 ildə olimpiyacılarımızın bu ilk qızıl medaldır. Ümumiyyətlə isə cidoda 3-cü qızıl medalı qazandıq. Ümid varıq ki, bu prinsipləri biz davam etdirməklə yenə də qarşıdakı hədəflərimizdə də yetişəcəyik. İnan, inan. İdman istiqaməti ilə bağlı həm də hansı yarışlar olacaq? Bugün də çox sayılı yarışlar var. Sizin sözünüzə qüvvət. Onunla bağlı da irəlidə sizin fikirlərinizi alacaq. O ki, qaldı məsələnin digər bir istiqamətinə. Burada Fransada olimpiyanın təşkilatçıları, olimpiya oyunlarının təşkilatçıları dünya ictimaiyyətindən üzr istəyirlər. Tural müəllim verdikləri açıqlamaya görə. Məsələnin digər tərəfində isə həm Trumpı deyə açıq aydın dedilər ki, bu biabırçılıqdır, mən özüm utandım bundan. Həm Elon Musk xristianlara qarşı təhqir olduğunu dedi o açılış səsində. Həm də sosial şəbəkələrdən həmin o görüntülərin silinməsi məsələsi ki, insanların hisslərinə toxunmaq məsələsi, təbii ki, orada Azərbaycanla olan bağlı məqamı saxlayıblar. Amma xristianlarla bağlı digər istiqamətlər var, onları siliblər. Bunu necə başa düşmüyorlar? Bu hansı, belə demək, ingilislər demişkən, nə mesaj verir? Biz ümumiyyətlə, son dövrlər dünyada bu yeni sol deyirlər, neosol deyirlər, belə bir axım var. Bu axım əslində çoxluq deyil. Mən həmişə onları küylü azlıq adlandırıram. Yəni, onlar əslində azlıqdadırlar, amma səsləri hamıdan daha gür çıxır, daha küylü çıxır. Və dünyanın fərqli ölkələrində, fərqli istiqamətlərdə onların propagandaları demək ki, məcbur şəkildə böyük geniş kütləri yerdilir. Bu, ABŞ-ın fərqli ştatlarında da belədir, Kanadada belədir, xüsusilə Avropa İttifaqında belədir. Və biz Fransada artıq bunun dözüləcək həddin də üstünə çıxdığını gördük. Yəni, təsəvvür edin ki, bütün açılış mərasimi ərzində mən açıq orada kiçik cinsən olan bir nəfərə rastladığımı xatırlamıram, bilmirəm. Yəni, əgər indiyənə qədər gender bərabərliyi və ümumi bərabərlikdən danışırdısa, ən azından oradakılar yəqin bir 50% bizim düşüncəmizdə olan klasik, yəni, kiçik cinsinə mənsub olmalıdır. Ancaq sadəcə irqazlıqlar, cinsazlıqlar, deyək ki, fərqli bədən ölçüləri, güya ki, indi bədənlərindən utanmamağı orada propaganda edirlər. Bu cür qarışıq şeylər və bunlar da eyni zamanda Fransa xristiyan mədəniyyətinin mərkəzlərindən biridir Avropada. Bir də dünya xristiyanlarının hisslərinə toxunan məqam, xüsusilə sonunda İsa və 12 həvarisinin əvəzinə deyək ki, orada fərqli cinsazlıqlar və ya fərqli deyək ki, bədən quruşu qadınlar, xüsusilə ortada çox kök bir qadını oraya yerləşdiriblər İsa Məsih əvəzi. Bu artıq o neosol propagandanın gəldiyi nöqtəni göstərir. Yəni, bunların çıxış nöqtəsi buydu ki, biz deyək ki, qadın hüquqları, cinsazlıq hüquqları, milli azlıq hüquqları və s. bunları müdafiə eləmək istəyir. Ancaq indi görünən nöqtədir ki, bu artıq müdafiə mərhələsi deyil. Yəni, faktiki olaraq, böyük çoxluq, əhalinin böyük əksəriyyəti ki, indi nə qədər qərbi çıxsa da normal insanlar deyək, normal adamlar, yəni azlıq olmayan, ad üstündə çoxluq olan insanlar artıq bu məsələdən kifayət qədər narahat olurlar. Siz təsəvvür edin ki, yəni bu məsələ hətta bayaq stadın çəkisi Elon Musk'ın digər məsələnin də daha çox ictimailəşdirməsi səbəb oldu. Siz təsəvvür edin ki, Elon Musk öz qızı ilə görüşə bilmir. Çünki ona inandırıblar ki, həkimlər bəs qız əslində oğludur onun. Xavier adında oğlu vardı. İntihar eləyəcək və onu qız oğlunu ondan ayırıblar. İndi onun oğlu qız olub və atasından imtina eləyib, Elon Musk'dan imtina eləyib və sırf bu qərarlara görə Elon Musk öz şirkətlərini Kaliforniyadan Texasa göçürdü. Tura, yeri gəlmişkən, bizim bayaq barəsində danışdığımız məsələ var idi.
ki, bizim bu son qələbəmiz siyasi olaraq hansı motivasiyanı verə bilər? Çünki nəyin müşahidəsini apardıq biz? Siz biraz əvvəl qeyd etdiniz, Fransa ilə bağlı bəzi məsələlər, həm Elon Musk, həm Trump məsələsi. Müşahidə etdiyimiz məqam oldu ki, bizə qarşı təxribat oldu, amma biz qalib gəldik. Qalib gəlindən sonra bir növ Fransada da hər kəs müşahidə elədi ki, Azərbaycan bayrağı zirvələrdədir, belə demək mümkünsə. Sırf bunun ideoloji motivasiyası nədən ibarət ola bilər? Əlbəttə ki, burada nəzərə alsaq ki, Fransada bir də fransızın üzərində bir qələbə qazanıb, deyək ki, çempion olmaq və daha sonra Azərbaycan bayrağının yüksəlməsi, Azərbaycan himninin oxunması bu tamamilə müsbət bir haldır və Azərbaycanın ortaya qoyduğu siyasi xətti də dəstəkləyir. Eyni zamanda artıq Azərbaycan bu Frankofoniya hökmdarlığına qarşı, belə deyək, fransızların neo-imperializminə qarşı mübarizədə də tək deyil. Mən sadəcə sizə kiçik bir detalı xatırlatmaq istəyirdim. Rüfət bəy, Əlcəzair Olimpiya komandası, onlar o Sena çayına keçərkən həmin çaya gül dəstələri atdılar. Əslində, 61-ci ildə Paris meriyası sırf Əlcəzairdə olan qətliyamı durdurmaq üçün oradakı o müstəqillik tərəfdarlarına bir mübarizə oldu, azaldı mübarizəsi. Onların ölümləri, işgəncələri, onların onun zülmü dayandırmaq üçün orada yerli Əlcəzairlər dinc aksiya keçirirdilər və həmin şəxslər çox pis şəkildə qətliyama uğramışdı. Hətta həmin gün yenə də 61-ci il Paris qətliyama kimi dünya tarixinə daxil olub və o insanların bir çoxu suya atılaraq boğulmuşdu, bir çox həlak olmuşdu. Və indi Əlcəzair komandası çaya gülləri ataraq əslində həmin tarixi yad elədilər. Mən bu məsələni həm də son dövrlər xüsusilə Azərbaycan prezidentinin başlatdığı Fransaya qarşı çox istiqamətli Fransa imperializmə qarşı mübarizənin bir tərkib hissəsi kimi görürəm. Çünki xatırlayırsa, bütün bu proses bizim 44 günü müharibədə Azərbaycan qələbələrindən başladı. Biz Məğrib deyirik adətən, Fransa, Şimali Afrikasında, həmin ərazidə, həmin vaxtlarda bu PlayStation-larda, çay evlərində oturub Azərbaycanın o dronlarını və s. Ermənistan üzərinə Fransanın dəstəklədiyi bir dövlətə qarşı, bir də Fransa qarşı olan bir nifrəti var, sanki bir futbol oyunu kimi canlı şəkildə izləyirdilər. Daha sonra ölkə rəhbərinin xatırlısı Əlcəzair səfəri, orada Memorial Muzeydə Fransanın o soyqımla bağlı yazdığı o xatirə kitabı yazdığı sözlər və s. Bütün bunlar sanki Fransa koloniyalarında və keçmiş koloniyası ölkələrdə də metropoliyaya qarşı bir mübarizəyə bir cəsarətləndirmə yaratdı. Yəni, mən düşünürəm ki, son dövrlər Əlcəzairdə, Tunisdə, Mərakeşdə, keçmiş Fransa koloniyalarında yaranmış öz hüquqlarını istəmək, Fransanın öz etdiyi cinayətləri görür, üzr istəməsi kampaniyaları və s. Də Azərbaycanın bu tutumunun, Azərbaycan prezidentinin bu başlatdığı, deyək ki, qlobal kampaniyanın da bir rolu var. Və hətta mən düşünürəm ki, bəlkə də Fransaya qarşı bu dünyada başlamış bu artıq hərəkət olmasaydı, biz Əlcəzairi də bəlkə o qədər cəsarət edib, deyək ki, bu addım atmazdı. Amma faktiki olaraq, Fransanın paytaxtında Olimpiada günü Fransanın soyqırım tarixini Fransa hökumətinin üzünə vurdular. Eynən. Və Fransanın özünün daxilində də blogerlər açıqlama verən bir çox insanlar bu prosesdə təşkilatçılıq prinsiplərini çox belə pis qiymətləndirdilər Fransa özünün daxilində. Düzdür, Fransa özündən gözlənilmirdi belə bir daxilində açıqlamanın verilməsi, amma yenə də. Amma bir daha yenidən qayıtsaq bu məsələyə, sizin qeyd etdiyiniz məsələyə, bizim qələbəmizin birinci qızıl medalın bu yay olimpiyadaları çərçivəsində alınmasının mahiyyəti məsələsinə. Biraz əvvəl də qeyd etdik, 16 ildə üçüncü qızıl medal və sizin baxış bucağınızda mənim, sizin baxışınıza görə bu hansı dividendlər gətirə bilər bizə həm siyasi əranda da, həm də ki idmançıların özünün belə bir növ həvəsləməsi üçün, həmçinin siz xüsusən beynəlxalq münasibətlərin araşdırılması üzrə ixtisaslaşmışsınız, xüsusən siyasi motivləri bunun motivasiyası nədən ibarət ola bilər? Məsələ burasındadır ki, istənilən bir tədbiri təşkil edən dövlət maksimal dərəcədə obyektiv və ədalətli olmalıdır və tədbir iştirakçılarının hər birinə eyni münasibət bəsləməlidir. Yəni, bunun bariz nümunəsini yenə də dünyaya cənab prezident 2015-ci il Avropa oyunlarında göstərdi. Ukraynanı təmsil edən erməni idmançısının mükafatlandırılması zamanı şəxsən özü mükafatlandıraraq və o dövrdə hələ torpaqlarımız işğal altında olduğu üçün ermənilərə olan nifrətimizi təsəvvür eləmək o qədər də çətin deyil və buna etiraz edən auditoriyanı isə sakitləşdirərək bütün dünyaya Azərbaycanın nə qədər sülhsevər olduğunu mesajını verdi. Amma biz bugün Fransada bunun
adekvatını görmürük. Yəni Fransa özünün tarixi, müstəmləkəçilik ənənələrini bugün idman sahəsində belə davam etdirir, hər sahədə olduğu kimi. Ümumiyyətlə 18-ci əsrdən Fransada bir müstəmləkəçilik siyasəti baş verib. Yəni Jean-Jacques Rousseau'nun ideologiyası var. Nəcib müdaxilə və yaxud da nəcib hücum deyilən bir ideologiyadır. Güya Fransa işğal etdiyi ərazilərə mədəniyyət gətirir, güya Fransa işğal etdiyi ərazilərə elm gətirir, savad gətirir. Yəni əslində bu ad altında bilirsiniz ki, soft power deyilən bir şey var, yumşaq güc. Bunu əsas götürərək Fransa dünyanın ən mürtəci müstəmləkəçilik siyasətini davam etdirir. Məsəl üçün, ən sadə bir misal deyək ki, 1804-cü ildə müstəqilliyini qazanan bir Haiti dövləti var Karib adalarında və bu dövlətin Fransa işğalından xilas olub müstəqilliyini qazanmasından 220 ildən artıq bir dövr keçməsinə baxmayaraq, Fransa yenə də həmin dövlətə qarşı o müstəmləkəçilik strategiyasını davam etdirir və yaxud da Yeni Kaledoniyada baş verən proseslər 171 ildə Fransa müstəmləkəsi altındadır və Guadeloupe adasında baş verən proseslər, Afrikada baş verən proseslər Fransanın nə qədər müstəbid bir dövlət olduğunu göstərir. Amma Fransa və Azərbaycanın dünya birliyində olan mövqeyini müqayisə etsək, Fransa nə qədər köklü, yəni müstəqil dövlətçilik baxımından köklü olsa da Azərbaycanın müstəqilliyi 91-ci ildən bu tərəfə hesablanır. İndi Fransa 100 illiklərə dayanır. Amma Fransa nə qədər belə deyək, müstəqillik baxımından daha keçmiş tarixi olan bir dövlət olsa da, onun bugünkü dünya miqyasında mövqeyini, Azərbaycan mövqeyinə müqayisə etdikdə, Azərbaycan bir çox üstünlüklər qazanır. Mənəvi, siyasi və psixoloji üstünlüklər. Bu üstünlüklərdən ən əsasını biz gördük 2020-ci ildə 44 günlük vətən müharibəsində. Belə ki, Fransa tərəfindən Ermənistanın hər tərəfli dəstəklənməsinə baxmayaraq, eyni zamanda həm siyasi, həm hərbi, həm iqtisadi Azərbaycan öz torpaqlarını azad etdi və Fransa üzərində belə deyə birinci mənəvi psixoloji qələbəsini qazandı. Bunun ardıcan bizim antiterror əməliyyatımız, bütün torpaqlar üzərində tam müstəqilliyimizi, suverenliyimizi bərpa etməyimiz, bunun ardıcan 2023-cü il sentyabrın 22-sində New York'da, dekabrın 4-də London'da və 2024-cü il iyulun 17-sində Bakıda bilirsiniz ki, qoşulmama hərəkatının bir təşəbbüs qrupu var. Fransa müstəmləkələrinin azadlıq mübarizəsini dəstəkləyən həmin qrupun konferanslarının keçirilməsi, xüsusən də Bakıda möhtəşəm bir qurultayın keçirilməsi. Bu Fransa üzərində mənəvi psixoloji qələbəmizdir və son nöqtədən də bu dünən Hidayət Heydərli qoydu və birbaşa Fransanın idmançısının üzərində Benjamin Qabanın üzərində qələbə qazanmaqla Fransa auditoriyasına bir Azərbaycan gerçəkliyini göstərdi, Azərbaycanın Fransadakı gücünü bir də göstərdi. Rövşən müəllim daha yaxşı bilər, amma bir haşiyən çıxım ki, bugün hələlik olimpiyadada medalların sıralamasında Fransa ikincidir, Yaponiya birincidir. Yaponiya 6 qızıl medal qazanıb, Fransa 5. Baxmayaraq ki, Fransa ümumi medal sayına görə 16 medalla Yaponiyadan üstündür, Yaponiyanın 12 medalı var. Amma Fransa qızıl medallar sayına görə 5 qızıl medalla ikincidir. Yəni, ikinci olmasında da Rövşən Heydərlinin, bizim Hidayətin böyük rolu var. Rövşən müəllim təsdiq edir yəqin ki, yəni o Fransanı qızıl medaldan məhrum etdiyi üçün Fransa bugün ikincidir artıq. Yəni, bu da bizim elə Fransa üzərində biz mənəvi psixoloji qələbəmiz sayıla bilər, elə düşünürəm. Rövşən müəllim, siz də bütün bu prosesləri ardıcılığına belə mümkünsə müşahidə eləmişsiniz və həm də sizdən almaq istədiyiniz fikir bundan ibarətdir ki, nəzərə alsaq ki, biraz əvvəl Tural müəllimlə danışdıq, ardıcıl şəkildə təxribatlar edilirdi Fransadan. Məsələnin idman bir növ platformasından siyasi platformaya keçid etmək istəyirdilər hər dəfə, amma biz bir növ idman platformasında elə öz mesajımızı ötürdük həm Fransaya, həm də ki, ümumilikdə hər kəsə. Və burada heç bir siyasi motivasiya yoxdur. Sadəcə, belə demək mümkünsə, idman üzrə qələbə. Düzdür, kim üçünsə sadəcə qələbə kimi görünə bilər, amma bizim üçün təbii ki, sadəcə bir qələbə deyil. Sizin baxış bucağınızdan bu qələbənin ardının gələcəklə bağlı proqnozlarınız nədən ibarət? Əvvəla, mən bir məsələni qeyd edəyim. Siz çıxışınızda iki dəfə bu 16 il məsələsini qeyd edədiniz. Tamaşaçılarımız üçün aydın olsun deyə deyim ki, çox qəribə bir təsadüfdürmü, zərurətdürmü? Biz cüdoda 3-cü qızıl medalımızı qazanmışıq, hər biri 16 illik intervalla. 92-ci il, 2008-ci il, indi də 2024-cü il. Yəni, istərdim ki, 16 il məsələsi biraz tamaşaçılarımız üçün aydın olsun ki, biz hansı 16 il məsələsinə diqqət yönəldirik. O ki, qaldı sizin sualınızın cavabına. Mən bir fakta istərdim diqqətimizi yönəldək.
Deməli, yarım final qarşılaşması, görüşü keçirildi və məlum oldu ki, Fransa idmançısı artıq finaldadır. Digər yarım final görüşü keçirilir, Hidayət Heydarovun görüşü və ora Fransız hakim təyin olunur. 73 kilogram çəki dərəcəsində Hidayət dünya reytinginin birincisidir. Təbii ki, onun Fransız rəqibə finalda ona rəqib olmasını bunlar istəmirlər. Və ora Fransız hakim təyin olunur, tatami hakimi Hidayətin görüşünə. Yəni, burada təəssüf doğuran məqamı demək istəyirəm ki, Beynəlxalq Olimpiya Komitəsi kimi möhtəşəm bir qurum, halbuki ki, üzvlərinin sayı, BMT-nin üzvlərinin sayından bəlkə də çoxdur. Onlar da bu məsələlərdə görürsünüz, elə bir boşluqlar var ki, bu məsələləri reallaşdırmaq mümkün olur. Və o Fransız tatami hakimi, təbii ki, ən azı Fransız hakimin tatamidə olması psixoloji cəhətdən Hidayətə təzyiq idi. Orada fərqli-fərqli ölkələrdən olan hakimlər var, deyil mi? Əlbəttə ki, bu mütləq şəkildə bütün bölgələrdən, yəni orada qitələr üzrə bölgə aparılır, daha çox Avropadan olur. Amma məsələ bundadır ki, artıq Fransız idmançı finaldadır. Digər onun rəqibi bu görüşdə təyin olunur və o görüşə Fransız hakim təyin olunur. Yəni, artıq o müəyyənləşdirir ki, mənim Fransız idmançıma bunlardan hansı daha sərfəlidir. İstər istəməz, hətta o addımı atmasa belə, o təyinatın özü müəyyən şübhələr yaradır. Demək istədim odur ki, siz dediyiniz məsələdə təkcə məsələnin həm siyasi tərəfi var bunun, həm mənəvi psixoloji tərəfi var bunun, həm bunun ictimai tərəfi var. Və burada heç kim deyə bilməz ki, o təyinat təsadüfdür. İstər istəməz, orada insanlarda o fikir yaranır ki, nə üçün belə bir təyinat verildi. Və Hidayət bütün o psixoloji gərginliyə baxmayaraq Kosova idmançısını məqlubiyyəti uğratdı. Kosova, İsrail, daha sonra. Yəni, yekunda da Fransız idmançıya qalib gəldi və o boyda arenada demək olar ki, bütünlüklə Fransa idmançısını azarkeşlik eləyir. Bilirsiniz, yəni o olimpiya oyunları belədir ki, təşkilatçılıq hüququ kimə verilirsə, ona ən azı 8 il onun vaxtı olur ki, o yarışa hazırlaşsın. İndi siz təsəvvür edin ki, bütün dünyaya, siz də qeyd elədiyiniz kimi də, mədəniyyət carçısı kimi özünü göstərən, nə bilim, humanizmi carçısı kimi özünü göstərən, demokratiyanı yayan, ədalət prinsiplərini qoruyan ölkə kimi özünü göstərən Fransa 8 ildə bu hazırlıq prosesində, bugün bunun nəqliyyat məsələsində problem var, var. İdmançılar yarış yerinə getməkdə çətinlik çəkirlər, çəkirlər. Qida məsələsində ciddi problemlər var, var. Yeməyi əldə eləmək üçün bəzən deyir ki, saatlarla biz növbə gözləməli oluruq və yeməyin o müəyyən onun həcmi var da, o həcm də olduqca məhdud nəzərdə tutulub. O çətinliklər var və görün, idmançılar nə qədər sıxıntı çəkirlər və burada bir önəmli məsələdən biri, bugün triatlon yarışları keçirilməliydi, amma o yarış keçirilmədi. Niyə keçirilmədi? Sena çayındakı həmin o problemlər ki, illərdir bu danışılır. Ekoloji problem var. Bu həll olunmuyor. İndi bunlar belə bir bəyanat vermişdilər ki, biz orada o ekoloji problemi aradan qaldıracaq və başda Makron olmaqla idman naziri, bir də şəhərin meri gəlib o suda çiməcəklər və göstərəcəklər ki, su təmizlənib. Suyun təmizlənmə haqqında məlumat elan olunandan sonra nə Makron ora gəldi, nə o digər iki nəfərdən də biri gəldi. Onu isə yeri gəlmişkən, hörmətli tamaşaçılara da məlumatını verək. Yeni məlumata görə onun da sağlamlığı ilə bağlı bəzi problemlərin yaşandığını dair Fransa mediası yazır. Və onun təsdiqi kimi yarışın ləğv olunmasıdır. Yəni, bugün keçirilməli olan triatlon yarışı bu səbəbdən ləğv olunub. Amma burada, bilirsiniz, 1923-cü ildə, 101 il bundan əvvəl Sena çayında çimmək qadağan olunub. İndi deyirlər ki, yaxın 1-2 günə bu iş həll olunacaq. Əgər 100 ildə Fransa Sena çayının problemini həll eləyə bilməyibsə, bir gündə bu necə həll oluna bilər? Amma burada çıxış yolu nədir? Yenə də həmin özlərin o saxta gülüşləri ilə və s. ekspertlər gələcək, sudan analiz götürəcək, sonra da bəyanat verəcəklər ki, su təmizdir. Kim buna inana bilər ki, 101 ildə həll olunmayan problem bir gündə necə həll oluna bilər? Və bütün bu saxtakarlıqların fonunda, bilirsiniz, biz ədalətli mübarizə aparırıq. Bu çox çətin, çox çətin. Amma bizim əqidəmizə, bizim xarakter qayəmizə uyğun bir hərəkətdir ki, biz millət olaraq buyuq və dünəndə Hidayətin timsalında bir Azərbaycan obrazı var idi orada.
Və o, o biraz nə olduğunu, necə mübariz olduğunu, necə ədalətli olduğunu və qələbəni də necə ədalətlə qazandığını bütün dünyaya göstərdi. Neyniyək ki, qulaqlar kar, gözlər kordur, amma biz öz işimizdəyik, yəni bu yolda da davam edəcəyik. Amma deyim ki, bütün qulaqlar kar, bütün qulaqlar kör deyil. Təbii görənlər, eşitənlər bəli var. Amma bəli, sözünüzə qüvvət. O dünyanın o nətər də siyasi nə bilim xəttini, ictimai xəttini, sosial xəttini müəyyənləşdirən insanların görməzdən gəlmə. Özünüz də qeyd elədiniz ki, Azərbaycanla bağlı məsələ orada çıxarıldı, amma o yerdəki xristianların şəninə toxunan məqam vardı, o saxlanıldı. Bəli, bəli. Yəni ki, sosial mediadan çıxarılma, videonun çıxarılması məsələsini nəzərdə tutdu. Eynən, eynən. Və o ki, qaldı hindi keçirilən yay olimpiya oyunları ilə bağlı araşdırmalara. Həmin araşdırmaların bir sıra maraqlı formatlar var. Misal üçün, bir araşdırma Haber Global'a məxsusdur. Araşdırma aparılıb və orada biletlərin qiymətləri də bağlı ortaya rəqəmlər çıxıb. Həm biletlərin qiymətləri, həm də ki, satılan bilet sayıları da bağlı. Rəqəmlər adekvat deyil, o baxımdan adekvat deyil ki, o qədər çox bilet satılmayıb, yəni lazımı qədər bilet satıla bilməyib. Digər tərəfdən isə biletlərin qiymətləri də bağlı bəzi məqamlardan narazılıq bildirilir. Məsələnin üçüncü tərəfi isə daha bir araşdırmada bildirilir ki, Avropa institutlarından, belə araşdırma institutlarından biri də deyir ki, qiymətlərdən savayı ayrılmış vəsait lazımi səviyyədə olmadı ki, bu olimpiya oyunlarını Fransa layiqli formada təşkil etsin. Bəzi qruplar isə deyir ki, Fransanın xüsusən hökumətinə müxalif. Layiqli səviyyədə olsaydı belə, Fransa bu prosesə, sizin sözünüzə qüvvət, lazımi hazırlıqda deyildi ki, həmin o vəsaitdən optimal formada istifadə eləsin. Tura, mən sırf bu baxış bucağından sizin fikriniz nədən ibarətdir? Birisi, mən düşünürəm ki, bəli, Fransanın adətən bu cür yarışlar keçirdikdə yerinə qədər olan təcrübə də göstərir ki, çox da onu uğurlu şəkildə həyata keçirə bilmir. Bəlkə də ola bilsin, bu müəyyən otuşmuş sistemlə bağlıdır, ənənələrlə bağlıdır və s. Məsələn, biz adətən görürük ki, Böyük Britaniyada, Almaniyada və s. ABŞ-da olan tədbirlər, Yaponiyada olan deyək, tədbirlər, istər olimpiyadalar olsun, istər dünya səviyyəli tədbirlər, çox da mütəşəkkil şəkildə həyata keçirilir, çox böyük bir dəqiqliklə həyata keçirilir. Ancaq burada hətta Bayan Dövşəm əmr edildi, siz səbəb edin ki, işçilərin və idmançıların yemək porsiyonlarına qədər o belə nəzərə alınmıb, yəqin ki, daha tələsi şəkildə, daha məhdud resurslarla həyata keçirməyə çalışıblar və nəticədə siz təsəvvür edin ki, idmançılar orada yəni, bir aydan çox bir müddət hətta qala biləcək idmançılar var, daha əvvəlcədən gələn, daha sonra tərk edən və s. Və onlar orada uyğun qidalanma ilə təmin olunmuyublar, böyük ehtimal uyğun yerləşməklə də təmin olunurlar. Yəni, bu qədər elementar bir şeydə belə ki, hansı ki, o idmançılar dünyanın 200-ə çox deyək ki, fərqli bölgələrindən gələn idmançılardır. Bu şəxslər sabah gedib, əlbəttə ki, Fransanı ilə bağlı, Fransada Parisdə gördükləri olimpiya oyunları bağlı məsələləri öz ölkələrinə və idman ictimaiyyətinə yayılacaq və əlbəttə ki, onların gedib o yeməklərin keyfiyyəti ilə bağlı, hətta azlığı ilə bağlı, yəni keyfiyyət başqa bir yerdə, bir də azlığı ilə bağlı. Bu, bəli, bəli, biz orada, yəni, istəsəvən ki, idmançılar qayıdırlar öz ölkələrinə və deyilək ki, biz Parisdə o yeməklə doymurduq və ya saatlarla yemək gözləyir. Bu, bir abış haldır. Görünən o ki, bu olimpiyadanın təşkil olunması mərhələsində fərqli sahələrdə də baş verib. Yəni, Fransanın bürokratik aparatının dəqiq işləyə bilməməsi, müşəkkil işləyə bilməməsi bu yeni hal deyil. Yəni, indiyənə qədər də fərqli sahələrdə həmişə bununla bağlı Fransada etirazlar olur. Sizlər deyək ki, tələbələrin yataqlarını təşkillərini tutun, sizlər şəhərdəki o sosial problemlərdən tutun və yaxud deyək ki, kommunal məsələlər həmişə Fransada bu cür məsələlər, təşkilati məsələlər bir axsaqlıq olub. Ancaq nəzərə alsaq ki, olimpiyada yəni çox deyək ki, hətta bir sıra şəhərlər 50 il, 100 il bununla bağlı mübarizə aparırlar. Yəni bəzi şəhərlər deyək ki, onlarla il mübarizə aparırlar ki, olimpiyada həmin ölkəyə gəlsin və ya həmin şəhərə gəlsin. Yəni belə bir tədbirdir və ən azından bağlı bu olimpiyada ilə bağlı daha uyğun bir büdcə ayırmaq və onu daha uyğun şəkildə istifadə etmək mümkün ola bilərdi. İndi isə görünən odur ki, Avropada bu məsələdə kifayət qədər, hətta bəzən digər ölkələri daha çox xərc çəkməkdədir. Yəni istər Qatar olsun, Rusiya olsun, Çin olsun və s. daha çox günahlandırırlar. Özləri lazım olandan da çox daha az şəkildə xərc çəkiblər. Bir. İkinci məsələ isə böyük ehtimal ayrılan büdcədən də səmərəli şəkildə istifadə edə bilmirlər. Yəni orada vaxt cədvəlinə uyğun şəkildə hazırlanma getməyib, orada alternativlər nəzərə alınmayıb. Deyək ki, ən azından bir idman zalında, bir idman növündə bir problem çıxarsa, alternativ olaraq hansı zaldan istifadə oluna bilər, hər hansı bir
yerleşmede her hansı bir deyək ki, o qidalanma məsələsində cateringdə bir problem çıxsa, bunun alternativi nədir? Böyük ehtimal bunlar düşünən bir nəzərə alınmayıb. Ona görə də sadəcə mənə gəlir ki, Fransa qərb dünyasının mərkəz dövlətlərindən biridir. Kifayət qədər güclü müttəfiqləri var və mainstream media dediyimiz ana mətbuat kifayət qədər əl çatan olduğu üçün bu şəkildə media gücü ilə, mətbuat gücü ilə bu biabırçılıqları üstünü örtməyə çalışırlar. Halbuki dediyim ki, bu Qatarda, Rusiyada və başqa deyək, Çində, yəni qərbdən daha uzaq olan bir ölkədə olsaydı və Braziliyada olsaydı, deyək ki, Rio Olimpiadasında olsaydı, mənə gəlir ki, kifayət qədər oradakı hər bir xırda detala qədər dünya mətbuatına yol tapacaqdır, orada yayılacaqdır. Mənfisi də, müsbəti də hamısı. Bəli, mənim sadəcə kiçik bir fakt deyim ki, xatırlayırsınız, indi Çərkəzlər 200 il əvvəl Qafqazdan köçüblər, məcbur köçürülüblər, onlara qarşı da bir soyqırım olub. Ancaq Soçi Olimpiadası dövründə vaxtaşı olan bu Çərkəz məsələsi, Çərkəz soyqırımı, məktublar və s. Rusiyada bütün bunlar gündəmə gətirilirdi. Qatar Olimpiadasında yox, işçilər çətin vəziyyətdə çalışırlar, deyək ki, Hindistandan, Pakistandan və s. olan işçilər, onların əmək haqları, yaşayış şəraitləri, onların yaşadığı konteynerlər və s. gündəmə gətirilirdi. Ancaq indi Fransa ilə bağlı fikirlərsə, bayaq dedim ki, Əlcəzair hökumətindən başqa nə Əlcəzair soyqırımı, nə Parisdə o Senada baş verən qətliamı, nə Fransanın başqa ölkələrdə törədikləri bu məsələləri, Vichy dövrü olsun, nasistlərlə əlbir olduğu dövrlər olsun, bunlarla bağlı heç bir siyasi məsələ gündəmə gətirilmədi. Halbuki, deyək ki, bayaq deyim, məsələ Parisdə 61-ci ildə olub, insanları diridir çay atıb boğublar, amma deyək ki, Çərkəzlərin Qafqazdan sürgün 300 il, 200 il əvvəl baş verir bu prosesdir. Və siz fikir verirsinizsə, dünya mətbuatı, ana mətbuat həmin hadisələri kifayət qədər işıqlandırır, gündəmə çıxardır. Ancaq Fransada baş verəndə, Qərbdə baş verəndə biz görürük ki, bu məsələlər kifayət qədər üstörtlü şəkildə bunun üzərinə keçməyə çalışılır. Bəli. Və ümumiyyətlə işıqlandırmırlar belə deyək. Eynən. Və sizin də sözünüzə qüvvət, burada informasiya məkanında da qeyri-adekvat yanaşma var. Hələ bir az əvvəl barəsində danışdığımız məsələ var idi, sosial şəbəkələrdən həmin materialın hissələrin silinməsi. Biz özümüz də müşahidə etdiyik sosial media istiqamətindəki. Sırf Azərbaycana qarşı edilən təxribat səsi silinməyib, xristiyanların hisslərinə toxunacaq məqamlar silinib. Ki, bu da onunla əsaslandırılır ki, yəni fransızların öz aləmlərində dediyi ifadələrə görə onlar heç də peşman deyirlər Azərbaycana qarşı dediyi ifadələr. Bir daha nəzərinizə çatdıraq, o ifadədə belə qeyd olunmuşdu ki, Ermənistana qarşı dırnaq içərisində təxribat törədən yaxud hansısa bir belə forum neqativ ifadə səsləndirilmişdi. Cənubi Qafqaz ölkəsi adı altında belə informasiya vermişdi. Bizdən əvvəlsə erməni idmançılar gedəndə, erməni qrup komandası gedəndə onları əməlli başlı belə tərifə tutdular. Sırf bu baxımdan qeyri-adekvat yanaşma sözünüzə qüvvət hələ də əfsar olsun ki, var və tək Fransada yox, müxtəlif belə deyək, kastalarda. O ki, qaldı Sena çayı ilə bağlı biraz əvvəl, Röşəməm, siz maraqlı məsələyə toxundunuz. Bu çay artıq uzun müddətdir ki, bilinir ki, ekoloji baxımdan təmiz deyil. Bundan əvvəl isə planlama prosesində də çox ciddi xətaların olduğunu deyə bilərik. Yəni, nəzərə alsaq ki, triatlon bugün baş tutmalı, baş tutmadı. Və bir tərəfdən isə sual yaranır ortada. Niyə görə COP29 tədbirinin təşkil edilməsi məsələsində Azərbaycanın dırnaq içərisində neft ölkəsi olduğu ortaya lazımsız arqument gətirilərək ittiham edilirik biz. Digər tərəfdən isə Fransanın özünün Parisin mərkəzində, özünün şəhərin içərisindəki ekoloji problemdən Fransa belə deyək, belə mümkünsə, başara bilmir, qardaş Türkiyədən deyildiyi kimi. Bunu necə anlamaq olar? Fransanın ümumiyyətlə xarici siyasəti son 200 ilə baxsaq, aydın görünür ki, qeyri-səmimidir. Məsələn, elə olimpiadanın təşkilində baş verən problemlərlə bağlı hər iki oponentin məlumat verdi. Məsələ burasındadır ki, olimpiadanın başlanmasına günlər qalmış, Fransada böyük bir etiraz dalğası baş verdi və həmin etiraz dalğasında Fransa bir pensiya islahatı elədi, qanun qəbul elədi və böyük bir etiraz dalğası olimpiadanın dayandırılması, ləğv edilməsi və s. və s. Yəni, bu dövlət öz daxilində iqtisadi maraqlarını, iqtisadi, belə deyək, stabilliyini qoruyub saxlaya bilmir və böyük bir olimpiadaya ev sahibliyi eləmək istəyir və onun necə ev sahibliyi elədiyi də gözümüzün qabağındadır və digər yoldaşlar da bu barədə ətraflı məlumat verdi. Və məsələ burasındadır ki, Fransanın xarici siyasəti öz gözündə tiri görməmək, başqasında tük axtarmağa yönəlib. Maliyyə böhranı içərisində çabalayan bir dövlət Ermənistanla silah alış-verişinə bağlı saziş bağlayır. Ermənistana yaxın, orta, uzaq mənzilli raketləri verəcəyini vurğuluyur, verəcəyi haqqında bəyanat verir və Ermənistanın hərbi naziri də, Surem Papikyan da deyir ki, biz bu silahları öz
müdafiə sistemimizi möhkəmləndirmək üçün alırıq və sual olunur. 44 günlük müharibə dövründə, vətən müharibəsi dövründə Ermənistan dəfələrlə Gəncəyə, Tərtərə, Beyləqana, Ağcabədiyə, Bərdəyə raket zərbələri endirdi və Azərbaycan hətta müharibə şəraitində olduğu halda Ermənistan hava məkanına bir dəfə də olsun zərbə endirdimi? Xeyr. Yəni, əgər müharibə dövründə Azərbaycan Ermənistan hava məkanına zərbə endirməzsə, bugünkü sülh danışıqları prosesində Ermənistan hansı hava hücumundan danışa bilər və hansı problemdən, riskdən danışa bilər ki, bu qədər silah alır? Yəni, Fransanın, məsəl üçün, başqa bir haşiyə çəkin Fransanın xarici siyasəti ilə bağlı. 1965-ci ildə ABŞ-ın Vietnama müdaxiləsini Fransa əsas gətirərək insan haqlarının pozulması, ABŞ-ın müdaxiləsi, Vietnamın hüquqları və s. 1966-cı ildə NATO-nun hərbi qanadından çıxdı və ta ki 2008-ci ildə Nikola Sarkozy prezident olanda yenidən hərbi qanada qayıtdı Fransa aprel ayında 2008-2009-cu illərdə. Məsələ burasındadır ki, bu dövrdə Fransa təkcə ABŞ-ın Vietnama hücumunu bəhanə edərək NATO-nun hərbi qanadından çıxan Fransa həmin dövrdə 40 il ərzində 60-cı ildən 21-ci əsrin əvvəllərinə qədər Afrikadakı müstəmləkələrinə 122 dəfə müdaxilə edib, hərbi müdaxilə edib. Yəni, ABŞ-ı hərbi müdaxilədə günahlandıran Fransa özü həmin dövrdə, NATO-nun hərbi qanadında olmadığı dövrdə 122 dəfə müdaxilə edib ki, bu müdaxilələrin də içərisində ən qanlısı Ruanda qətliamıdır 93-94-cü illərdə Burkina Faso-ya, Beninə, Çada, Maliyə etdiyi müdaxilələr də yəni göz qabağında. Son dövrlərdə Afrika dövlətlərinin özündə Fransaya qarşı baş verən etiraz hərəkatları, Kot Divarda atılan addımlar, Malidə atılan addımlar, adi 2024-cü ilin mayın 4-də səfələmirəmsə Qambiya ilə Azərbaycanın yaxınlaşması və diplomatik misiya daşıyan şəxslərin vizadan azad edilməsi haqqında sazişin imzalanması və s. Yəni, bu, Fransanın özünün xarici siyasətində nə qədər böyük problemlərin olduğunu göstərir. Və bu qədər böyük problemlərin olduğu bir dövlət 2024-cü ildən bugünə qədər Qafqazda sülhün əminəmanlığın qorunması üçün bütün səylərini əsirgəməyən və bu yolda hər bir vasitədən istifadə etməyə cəhd göstərən Azərbaycanı günahlandırır və ən xırda detallarda belə günahlandırmağa çalışır daha doğrusu və gözəl də vurguladınız ki, yəni öz ərazisində və paytaxtında hətta, yəni Sena çayında olan ekoloji problemlər, digər dünya xalqlarını bir yana qoysa, fransızların özü üçün nə qədər problemdir də bu, ana çaydır belə deyək, Avropanın ən uzun çayıdır. Amma sosial mediada, Fransanın mediasında həm kütlə informasiya var, həm sosial mediada bu məsələyə çox da toxunulmur, Turab mənim sözünə qüvvət. Ki, informasiya baxımından bloklanır. Bu da ikili standartlardır. Məsələ burasındadır ki, ATƏT-in Minsk qrupu yaradıldı 92-ci ilin martında və 94-cü ildə Budapeşt sammitində bu Minsk qrupunun həmsədrləri təsisatı yaradıldı və o zaman Fransa Ruandada qətliamdan təzə çıxmışdı Ruanda əhalisində, milyonlarla insan qətliamı və bir qətliam törədən ölkə Minsk qrupuna həmsədrlik etmək üçün can atırdı və 97-ci ildə də buna nail oldu ki, həmsədrlərdən biri oldu. Amma 97-ci ildən 2020-ci ilə qədər, 23 il ərzində Fransa Qarabağ məsələsi ilə bağlı bir dəfə də olsun ədalətli mövqə ortalığa qoymadı. Yəni, ədalətli bir bəyanatını belə biz görmədik, hansı ki, bu güya ədaləti təmsil etməliydi. Yəni, Fransanın siyasəti, eləcə də Fransanın mediası bir haşiyədən çıxım, ümumilli liderimiz Azərbaycana rəhbərliyə qayıtdıqdan sonra, 93-cü ilin oktyabrında prezident seçildikdən sonra məhz ilk xarici səfərini dekabr ayında Fransaya etdi. François Mitterrandla görüşdü, o zaman Fransanın prezidenti ilə uzun danışıqlar apardı, müqavilələr bağladı. Sizin qeyd etdiyiniz məqamlar var Fransanın həm kolonialist siyasəti, həm də neokolonialist siyasəti ilə bağlı. Bu sözün əsas mənasında Fransanın iç üzünü göstərir. Bundan əvvəl yeri gəlmişkən, həftə analitik informasiya buraxılışında analoji paralellər gətirilmişdi. Bir tərəfdən Fransada bu yay olimpiya oyunlarına sevinən insanlar, digər tərəfdən sizin bayaqları gətirdiyiniz çoxsaylı arqumentlər. Bu arqumentlər qarşısında fransızların, belə demək mümkünsə, əvvəllər etdikləri addımlara görə və hazırda etdiyi addımlara görə əslində o qədər da sevinməsi adekvat sayılmır. Amma yenə də qoy sevinsin. Çünki Fransanın daxilində biz o anlama gəlmir ki, belə açıqlamalar verəndə Fransanın daxilindəki insanlar hamısı adekvat deyil. Xeyr, normal insanlar çoxdur. Sadəcə orada belə demək mümkünsə sistem hələ formada, Makronun sistemi belə formada qurulub ki, artıq müşahidə edirsən ki, problemlər var. Mən təklif edərdim qaydaq yenidən olimpiada istiqamətinə və icazənizə irəlidə sizdən bəzi məqamları yenidən soruşacaq. O ki, qaldı olimpiadanın mahiyyəti ilə bağlı məqamlara. Bu gün ərzində, Rövşən Əlim, səhv edəməsə bir neçə oyunlar təşkil olunacaq. Elə yeri gəlmişkən informasiya verir vətəndaşlara. Boks üzrə
bizim Azərbaycan saatına görə 17:30-dur, 18:34, 20:11-də deməli kamandan ox atma və basketbol qadınlar arasında. Basketbol komandamız bu gün mübarizəyə başlayır. Eyni zamanda da digər adını çəkdiyiniz idmançılarımız. Eynən, eynən. Sizcə Rəşad müəllim, hansı istiqamətlərdə biz idman baxımından güclüyük? Çünki bizə də müraciətlər olur istiqamətə. Hansı istiqamətlərdə güclüyük, hansı istiqamətlərdə daha da güclənməyimizə ehtiyac var? Və sırf Olimpiya oyunları ərəfəsində daha hansı xəttlər üzərində judoda qalibiyyət var? Daha hansı xətlərdə biz qalibiyyətə nail ola bilərik? Elə idman növləri var ki, o sahədə biz əgər olimpiyadada təmsil olunuruqsa, bunun özü uğur sayıla bilir. Ancaq deyək ki, bunu judoya aid eləmək olmaz, bunu güləşə aid eləmək olmaz. Yeri gəlmişkən, bizim indi medal ümidlərimizdən ən böyüyü güləş yarışlarıdır. Ki orada bizim çox böyük ehtimalla, orada idmançılarımız çox yaxşı nəticə göstərib, orada da olimpiya çempionumuzun olma ehtimalı böyükdür. Reytinqdən də çox üstündür bizim güləşçilərimiz. Boksda nailiyyətimiz ola bilər. Alfonso bizim boksçumuz ilk qarşılaşmada 2 dəfə olimpiya çempionu və bir neçə dəfə də dünya çempionu olmuş Kubalı idmançını mübarizədən kənarlaşdırdı və bu əslində çempionluğa ən real namizəd idi. Onu mübarizədən kənarlaşdırıb boksda nailiyyətimiz gözlənilir. Bəs təxribat gözlənilirmi? Yeri gəlmişəm, bunu da soruşum. Bizim idmançılara qarşı. Bəli, bəli. Mən əslində birbaşa o açıq formada belə təxribatı istisna eləyirəm. Çünki nə qədər də desək, bunlar hər şeyi biraz belə örtülü eləməyi sevirlər. Yəni, üzdə gülüb arxada iş görmək. Ona görə birbaşa təxribatı o qədər də real saymıram. O, yəqin ki, İnşallah ki, belə bir aqibət yaşamarıq. Ancaq belə maniyələr mütləq şəkildə olacaq və daha çox maniyələr orada olacaq ki, orada fransız idmançıların nailiyyət qazanması realdır. Necə ki, bax, judoda bu özünü göstərdi. Çünki judo dünyada, Avropada ümumiyyətlə, elə dünyanın özünü bütövlükdə götürür. Bəlkə Yaponiyadan sonra bir-iki ölkə istisna olmaqla Fransa qədər judonu sevən ölkə yoxdur. Yəni, təkcə sizə bir faktə deyim ki, Böyük dəbilqə, ondan sonra bu cür judo turnirləri var. İl ərzində təxminən 15 böyük iri miqyaslı turnirlər keçirilir. O, eyni zamanda Fransada da keçirilir o turnir. Bütün ölkələrdə yarışlar 3 günə keçirilir. Amma yeganə Fransadır ki, orada yarış 2 günə keçirilir. Çünki onlar deyir ki, yarışı 5-ci günə salsanız iş gününə, bizim ona gəlib baxmaq imkanımız məhdudlaşa bilər. Amma həvəs baxın. Təsəvvür eləyin ki, judoya nə cür orada böyük maraq, həvəs var və elə bir maraq olan ölkədə, onun öz ölkəsində, onun öz idmançısını məqlub edib olimpiya çempionu olmaq. Bu, əslində, çox böyük bir nailiyyətdir bizim üçün. Hər halda bu yeganə qızıl medal olmayacaq. Elə Fransada yeri gəlmişkən bizim Parisdə olimpiya evi var, Azərbaycan olimpiya evi. Dünən elə dərhal orada tədbir də təşkil olundu və Azərbaycanın Fransadakı səfiri Leyla Abdullayeva da orada iştirak elədi və orada hamının yekdil fikri bu oldu ki, hidayətin qazandığı bu ilk qızıl ilkdir, amma sonuncu deyil. Biz ümid edirik ki, sonuncu olmayacaq. Nə qədər təxribat törətsələrdir, nə qədər mani olsalar da olacaq. Hidayətin qələbəsindən danışdı. Siz biraz əvvəl də qeyd etmiş ki, bu sadə, rahat bir qələbə olmadı, çətin oldu. Həm də onu nəzərə alsaq ki, auditoriyada olan fransızlar, həm də digər qruplar təşkil olmuş orada, Ruslar deyir, bir massovka. Bir massovkada fitəs alırdılar, imkan vermirdilər orada, müəyyən qədər diskomfort yaradırdılar. Sanki insanlarda da belə bir lazımsız assosiasiyanı yaradıblar ki, artıq Fransanın kütləvi informasiya vasitələrindən, fərqli xətlərdən ki, artıq Azərbaycanlı güləşirsə, demək ki, bu tək həmin idman meydançasında olan rəqib deyil. Daha geniş formatda rəqibdir. Bu, çox acınacaqlı bir vəziyyətdir sözün əsr mənasında. Amma yenə də ümid edirik ki, müəyyən qədər normallaşma olacaq insanların beyinlərində. Çətin. Çətin məsələdir. Bizim idmançı bundan sonra judoda tatamiya çıxdı, fitə basılacaq. Bəli. Təxminən 4-5 dəqiqə vaxtımız qalıb. Ona görə də gəlin məsələnin daha dərin siyasi motivlərinə toxunaq. Söhbət ondan gedir ki, Fransa bir tərəfdən neokolonializm ideyaları, digər tərəfdən Azərbaycanı COP29 məsələsində lazımsız argumentlərdən ittiham edir. Üçüncü argument isə bundan ibarətdir ki, Fransanın əleyhinə olan, amma özləri üçün havada belə istifadə etdikləri Cənubi Qafqazda baş verən proseslərə müdaxilə edirlər. Həm idman sferasında olan proseslərə siyasi motivləri qatmaq, bütün bu nüanslar. Necə fikirləşdirə bilərəm? Bunu axı görməzdən gəlmək, sırf Fransanın və yaxud da qərbin kütləvi informasiya vasitələrinin dırnaqarası effektivliyindən mi bayaq sizin qeyd etdiniz? Ondan mı irəli gəlir, yoxsa burada ayrı motivasiyalarda tapmaq olar?
Biz əlbəttə ki, burada biz Qərbin xüsusilə fərqli ölkələrinin bəzi məsələlərdə ikili standart yerdiyini şahid oluruq. Məsələn, Fransa Azərbaycanı neft ölkəsi olduğu üçün tam eləyir, bayaq siz də vurğuladınız. COP19-da ev sahibliyi elədiyi üçün. Amma digər tərəfdən dünyanın 5 ən böyük neft şirkətindən biri məhz Fransaya məxsusdur. Deyək ki, neft qazı, karbohidrogen ehtiyatları ilə məşğul olan şirkətindən biri. Total şirkəti Fransaya məxsusdur. Yəni biz hazırda Qatara getsək, Bəhreynə getsək, Birləşmiş Ərəb Əmirliklərinə, oradan Hindistana, İndoneziyaya, Avstraliyaya, biz hər yerdə dünyanın hər coğrafiyasində totalın əməliyyatlarını görəcəyik. Və mən sizə əmin edirəm ki, totalın il ərzində hasil elədiyi neft, Azərbaycan hasil elədiyi neftdən dəfələrlə çoxdur. Eyni zamanda totalın il ərzində hasil elədiyi qaz, Azərbaycan ümumiyyətlə ixrac elədiyi qazdan və hasil elədiyi qazdan dəfələrlə çoxdur. Belə olan halda necə Azərbaycanı sırf öz ərazisindən, özü biz Fransa kimi gedib dünya okeanlarından və fərqli ölkələrdən istismar eləmirik. Öz ərazimizdən biz öz təbii neft və qazımızı, deyək ki, öz təbii resurslarımızı çıxartdığımız üçün və bundan hansı şəkildə iqtisadi ehtiyaclarımızı və insan kapitalını yönətmək üçün istifadə elədiyimiz halda necə Azərbaycanı bu məsələdə günahlandırmaq olar? Üstəlik, bütün dünya bəllidir ki, xüsusilə Azərbaycan Qarabağ müharibəsindən sonra bu yaşıl enerjiyə, deyək ki, alternativ enerji mənbələrini xüsusilə diqqət ayırıb, bilirsiniz, fərqli müqavilələr imzalanıb, xüsusilə Qarabağdakı yeni şəhərlər, kəndlər, bunlar hamısı alternativ enerji mənbələri ilə, yaşıl enerji mənbələri ilə təchiz olunur, ümumiyyətlə çalışırıq ora karbohidrogen yanacağına istifadə olunan, deyək ki, enerji mənbələri və s. daxil olmasın, Abşeronda, Xəzər dənizi sahilində milyardlarla vəsait qoyulub külək elektrik stansiyalarına, günəş panellərinə və s. Yəni, belə olan halda, hətta Azərbaycan bununla bağlı dünyanın fərqli ölkələrində çağırış edir. Fərqli ölkələrlə biz iş birliyi edirik. Yəni, Azərbaycanı düşünürəm ki, sırf neft ölkəsi olduğu üçün və ya zəngin neft tarixi olduğu üçün ittiham eləmək, bu özü ən azından siyasi olaraq ikiyüzlülükdür, düşünürəm. Eyni. Və sırf beynəlxalq münasibətlərin təhlili baxımından Fransadakı hazırki mənzərə sizin başbucağınızda necə qiymətləndirilə bilər? Həm Cənubi Qafqaza münasibətdə, həm Olimp oyunlarına dırnaqarası münasibətdə səhnələşdirirlər, daha sonra isə səhnəni geri çəkirlər. Digər tərəfdən hansısa addım atırlar, sonra özür istəyirlər. Bəzi addım atırlar utanmaz-utanmaz belə demək mümkünsə, heç özür də istəmirlər. Sırf bu baxımdan beynəlxalq dünyanın, beynəlxalq miqyasda Fransanın atdığı bundan əvvəl və indiki, ola bilsin ki, çox güman ki, sizin də sözünüzə görə düzələn deyirlər, bundan sonra atacağı addımlara yanaşması baxımından hansı qiymətləndirmə vermək olar? Təxminən 1-2 dəqiqə aralıqda vaxtımız var. Deməli, Cənubi Qafqazdan başlayaq. Təbii ki, 44 günlük müharibədən sonra biz Cənubi Qafqazdakı prosesləri araşdıranda gördük ki, Fransadan başqa, demək olar ki, dünyanın bütün qüvvələri, bütün dövlətləri Cənubi Qafqazda sülhün bərqərar olmasında maraqlıdır, demək olar ki. Çünki onları böyük layihələr də maraqlandırır, iqtisadi layihələr maraqlandırır, Şərqəb dəhlizi maraqlandırır, bilirsiniz, Zəngəzur dəhlizi məsələsi maraqlandırır, Çinin Avropaya inteqrasiyası, Avropanın Çinə inteqrasiyası, Mərkəzi Asiya və s. Əsas məqamları çox fərqli qısa olaraq. Yeganə olaraq Fransa göz müstəmləkəçilik maraqlarından əl çəkmir. Hətta bilirsiniz ki, bir neçə müddət bundan əvvəl Azərbaycan prezidenti və Ermənistan prezidenti Berlində bir araya gəldilər, yəni Şolsun iştirakı ilə bir tək-bə-tək görüş keçirdilər. Başlanğıcda Şolz iştirak elədi, sonra tək-bə-tək buraxdı bizim prezidentləri. Amma Londonda, iyulun 18-dəki Londonda Avropa İttifaqının siyasi üzvlərinin toplantısı var idi. Orada Ermənistan prezidenti, Azərbaycan prezidenti ilə tək-bə-tək görüşdən imtina elədi, belə deyək ki, bu da Makronla görüşdən sonra baş verdi. Yəni, bu da Fransanın birbaşa Qafqazdakı məsələləri maraqlı. O ki, qaldı Fransadakı olimpiyadanın beynəlxalq əks sədasına. Olimpiyada avqustun 11-nə qədər davam edəcək. Hələ yeni başlayıb. Amma başlanğıcda bu qədər problemlər və Fransanın beynəlxalq miqyasda nə qədər nüfuzdan düşməyini biz şahidik. Fransanın iki hədəfi var. Ya özünü düzəldib, beynəlxalq nüfuzunu bərpa eləmək uğrunda ədalətli, dırnaq arası da olsa ədalətli addımlar atmağa çalışmalıdır, ya da artıq olan qalan nüfuzunu itirməyə məhkumdur. Eynən. Və qoy Fransada seçimini eləsin. Biz hər birinizə təşəkkür edirik gəldiyinizə görə, maraqlı fikirlərinizi bizimlə tamaşaçılarla bölüşdüyünüzə görə. İrəlidə bizim biraz əvvəl də anonsunu verdiyimiz kimi boksçularımızın yarışı var. İki yarışda səhv etmirəm, Sərhəşə müəllim. Ardınca isə basketbol üzrə yarış var. 17-33-ün deməli iki boksör. Kaman saatlarındadır. 3-3-ə basketbol qadınlardan ibarət. Kamandan oxatma komandamızdır. Bir də kamandan oxatma yarışındadır. Lalə Gül iştirak edəcək. Biz hər birinə
uğurlar arzu edirik. Ümid edirik ki, qızıl medallarımızın sayı artacaq. Bir növ uğur bizimlədir. Əziz tamaşaçılar, biz aradan vaxt isə burada yekunlaşır. Sağ olun, salamat qalın.